Evet. Allah rahmet eylesin. Değerli izleyiciler, biz qeyd etmişdik ki, bu günlərim bizim böyük ailəmizin xeyirxah bir üzvü Kürdəmir rayonunun kəndkarlardan Anar qardaşımızın bu günlərim 7 mərasimidir. Biz bura dəfn günündə gəlməyə cəhd etdik, alınmadı və bugün gəldik. Gəlişimizin də məqsədi bəllidir. Anar qardaşımızın atasına və qardaşına böyük ailəmizin və öz adımızdan başsağlığı verməkdir məqsədimiz. Nazim əmi, Allah qəni-qəni rəhmət eləsin, qəbri nurla dolsun. Anar qardaş haqqında, yəni izləyicilərimizin məlumatı var. Anar qardaşı çoxsaylı bizim xeyriyyə işlərə yardım edən insanlar tanıyır. Anar qardaş çox bizim əziyyətimizi çəkdi, yəni kasıb ailələrin evinin tikilməsi üçün, ərzaqlarının alınması üçün Anar qardaşın birbaşa Rusiyadakı bank kartına xeyirxah qardaşlar vəsaitlər yolluyurdu. Anar qardaş da bu işi çox həvəslə və ruh yüksəkliyi ilə həyata keçirdirdi. Hətta Anar qardaşın özü dəfələrlə xeyriyyə işlərə yardımlar edən bir qardaşımız idi. Bugün Anar qardaşın itkisi hər birimizin itkisidir. Bugün hər birimiz sizin qəminizə şərikik. Yəni Anar qardaşımızın dünyadan köçməsini çoxsaylı izləyicilər bilib və elə çoxsaylı insanlar da bizə zəhv vurub Anar qardaşın ölümünə çox üzüldüklərini bildirirlər. Dəyərli qardaşlar, dəyərli izləyicilər, həqiqətən Anar qardaş kimi oğullar bəlkə də saylıdır, çünki Anar qardaşımız sonuncu səfər, son aylarda bizə vəsaitlər yola salanda hətta xəstəxanadan gedib vəsaitləri yola salırdı. Allah qəni-qəni rəhmət etsin, yəni bu evdən getmir, eldən gedən bir oğuldur. Belə bir misal var. Başınız sağ olsun, Nazim əmi, başınız sağ olsun. Bir gün gələn bir gün gedər. Bu da ilahinin qismətiymiş. Bugünə yazıbdır Anar qardaşın qismətini. Allah Anar qardaşın körpə balalarına can sağlığı versin. Ailəsinə can sağlığı versin. Biz də özümüzə bir borc bildik. Bu günlərim gəldi Anar qardaşın məzarı önünə. Bir ata olaraq həmi sizə bir daha baş sağlığı veririk. Çox sağ ol. Allah kömək olsun. Ölənlərə rəhmət. Anar bizə həqiqətən qardaşlıq etdi. Sağ olsun elə Anar qardaşımızın qardaşı da dəyərli izləyicilər Tiver şəhərində yaşayıb. Yəni bir neçə dəfə də qardaşın əziyyətləri olubdu. İnşallah Allah o dünyasını verər, cənnətlə müjdələyər inşallah. Borcumuzdur, bizim borcumuzdur. Allah yerdə qalanlara səbir versin, canları sağ eləsin inşallah. Sağ olun. Dəyərli izləyicilər, biz növbəti böyük ailəmizin bir nümayəndəsinin qəbri önündəyik. Qazaxıstandan Natiq qardaşımız, dəyərli izləyicilər də bizə çox yardımlar edibdi. Xüsusən də Rəsmiyə xalanın ailəsi üçün yardımlar edibdi. Həqiqətən, dəyərli izləyicilər, Kürdəmir sakinləri çox xeyirxah, çox vətənpərvər, xalqını, millətini sevən bir insanlardır. Allah Natiq qardaşımıza da qəni-qəni rəhmət etsin, qəbri nurla dolsun, valideynlərinə, övladlarına Allah səbir versin.
Belə dəyərli izləyicilər, çəkilişimizi yekunlaşdırdıq. İnşallah bir də bu rayona, bu ailəyə biz xoş günlər üçün gələk, əmi. Amin. Allah səbrinizi versin. Amin. Sağ ol.